Sağlam olmaq üçün meyvə yemək lazımdır, deyir həkimlər. Amma bu məsələyə o qədər də əhəmiyyət vermirik. Məşhur mahnıda yaxşı deyilir. Qubanın ağalması, yeməyə var alması. Qubada indi yeməyə nə qədər istəsən alma var, amma deyəsən yeyən yoxdur. Məhsul bolluğundan sevinən fermerləri qiymətin ucuz olması və məhsullarını çətinliklə satması narahat eləyir. Bölgə müxbirimiz Cəfər Talıb mövzunu ətraflı araşdırıb baxaq. Salam. Əleykümə salam. Alma neçədir o yaş? 70. 50 köbük. Yox ha, 70-də satanlar da var. Daha o kişilərin almaları. Rozmarin, cırhacır. İndi isə quba almasını heç 50 qəpiyə alan da yoxdur. Rozmarin, cırhacı isə elə alma almaya bənzər filminin dövründə qalıb. İndi onların yerini ax palmet sayılan Golden Sort alıb. Artıq 10 gündən çoxdur ki, Quba bağlarında alma yığımı davam edir. Bu il məhsuldarlıq necə deyərlər fermerlərin üzünü güldürüb. Bəzi bağlarda hektar üzrə məhsuldarlıq 60-70 tona qədər çatır. Toplanan məhsul ilkin mərhələdə elə bağlarda çeşidlənərək qablaşdırılır. Bundan sonra meyvə fermerlərə məxsus, xüsusi saxlancılara və rayonda fəaliyyət göstərən soyducu anbarlara yığılır. Toplanan meyvənin müəyyən hissəsi isə satış üçün yerli və paytaxt bazarlarına, eləcə də digər bölgələrə göndərilir. Bir, məhsuldarlıq yaxşıdır, qənaətbəxşdir. Bizdə əsas indi olduğu sort ağ palmet deyilən golden sortudur. Öbür sortlar hələ bu ay, oktyabr ayı müddətində yığılır. Satış qiymətləri çox aşağıdır, 45-50 qəpik. Hal-hazırda golden sort yığırıq, ağ palmetlilər də. Yaxşıdır, məhsuldarlıq da yaxşıdır. Bir hektardan harcı bir 40 ton, 50 ton çıxır da. Ucuzdur, qiymət sərf eləmir. Məhsuldarlıq yaxşıdır, çox yaxşıdır. Meyvə də təmizdir, Allah'a şükür. Ruzu çoxdur, ancaq qiymət yoxdur, alıcı yoxdur. 40 qəpiyə, 45 qəpiyə, hətta ondan da aşağı istəyirlər, heç o da yoxdur. Şimal bölgəsinin alma bağlarında daha çox məhsuldarlığı ilə seçilən Golden və Simirenko sortlar yetişdirilir. İntensiv bağçılıqla məşğul olan bağbanlar isə Granny Smith və Fuji sortlarına üstünlük verirlər. Bu illər yağıntının bol olmasına görə, iyul ayının axırına kimi demək olar yağıntı oldu. Fermerlər sud sarıdan çorluq çəkmədilər. Ona görə də bağlarda normal məhsuldur. İntensiv texnologiya salınmış bağlarda hektardan 50-70 ton. Yəni 500-700 sentr məhsul yetişdirilir. Hazırda fermerləri əsas maraqlandıran sual Rusiya və Qazaxıstan bazarına məhsullarını nə zaman göndərə biləcəkləri ilə bağlıdır. Məsələ ilə bağlı İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Aspromodan bildirildi ki, bu istiqamətdə fermerlərə yardım ediləcək. İxracatçılar üçün bazar araşdırmaları həyata keçirilir, onların beynəlxalq sərgi və yarmarkalarda vahid ölkə stendi ilə və fərdi qaydada iştirakı təmin edilir. İqtisadçılar isə bildirir ki, Rusiyaya ixracda yaranan müvəqqəti durğunluq Rusiya-Ukrayna müharibəsi ilə əlaqəlidir və bunun tək çıxış yolu ixracın şaxələndirilməsidir. Hökumət hansısa formada bizim istehsalçılara kömək etməlidir. Yəni, bu məhsulların saxlanması ilə bağlı, saxlanış kameralarının təmin edilməsi və eyni zamanda burada dövlət istehlakı məqsədi ilə müəyyən qədər həmin məhsulun alınması, çünki bu istiqamətdə vahid tədarük sistemi də vardır. Eyni zamanda saxlanma xərclərinin bir qisminin hansısa formada subsidiyalaşdırılması, dəstəklənməsi də fermerlərin bu yaranmış situasiyada maliyyə işçilərini qismən kompensasiya edə bilər. Qeyd edək ki, Qubada ümumilikdə 14 min hektara yaxın alma bağı var. Hər il bu bağlardan 110-120 min ton məhsul yığılır. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Məhəmməd Hacızadə, ATV Xəbər, Quba.